Eldəniz Məhi yazır ki, Vüqar bəy dünən Milli Məclisdə fahişəliyə görə cinayət işini ləğv etmək istəyirdilər. Sizin fikriniz? Keçən həftə dostlar, ölkə gündəmini 2 məsələ zəbt elədi. Bu bəyənmə işarəsini vurun zəhmət olmasa. Bəyənmə işarəsini vuraq, xahiş edirəm. Kim vurmayıbdı bunu vursun. Bu çox gözəl sualdır. Mən bunu cavablandıracağım. Düzdür, vaxtımız azdır amma bu bəyənmə işarəsini hər kəs vursun. Deməli, 2 hadisə baş verdi. İkisi də parlamentdə təmsil olunanların hadisəsidir. Biri Elman Nəsrov, digəri Fəzail Ağamov. Hər ikisində də rəzalət, ciddi şəkildə rəzalət yaşandı özdə. Elman Nəsirovun qızı birdən-birə dururkən birinci həyat yoldaşından olan qızı ortalığa çıxdı, səs-küy salmağa başladı, atasını ittiham elədi. İlk videodan şoka düşən Elman Nəsirov qızından da az qala imtina elədi, həyat yoldaşından da imtina elədi. Dedi ki, mən elə adamı tanımıram, bu radikal müxalifətin mənə qarşı təxribatıdır. Yəni də anlaşılmadı, bu nə demək istəyir? Yəni bizim bu alimimiz, parlamentdə oturan deputatımız bu nə demək istəyir özü də anlamadı. Üstündən bir neçə gün keçəndən sonra qızının ikinci videosu yayıldı və o videodan da açıq və net şəkildə görsənirdi ki, ora göndərilən o jurnalist ki vardı, o jurnalistə suallar verilmişdi, əvvəlcədən tapşırılmışdı ki, atan səni Dubaya, Türkiyə istirahətə göndərib, göndərməyib, atan sizə alimet verib, verməyib, sizin eviniz var, yoxdur, belə suallar vermişdi. Əmin gəlir, gəlmir, bibin gəlir, gəlmir, belə. Amma orada jurnalist bir şey qaçırdırdı. Elman Nəsirov da bir şey qaçırdırdı. İlk qızın müsahibəsini mən dinləyəndə dedim ki, bu Elman Nəsirovun qızıdır. Çünki mən birisi ixtisasım rəssamdır. Mən sifət cizgilərindən, ifadədən tanıya bilirəm. Oxşatmalarda normalam. Yəni bir babatam. Oxşada bilirəm. Həm qız sifət cizgilərindən atasını oxşuyur. Üstəcə bilirsiniz, Elman Nəsirovun yəni dil böyükdür. Qızın da dili böyükdür. Yəni bu iki şey sübut edirdi ki, o Elman Nəsirovun qızıdır. Elman imtina eləsə, eləməsə də. Sonradan Elman Nəsirov açıqlama verəcəm, belə edəcəm, elə edəcəm, radikal müxalifət belə getdim, müxalifət belə getdim, mənə qarşı bunu istifadə elədilər, nə elədilər? Bu özünü çox böyük gördü. Radikal müxalifət buna qarşı niyə onu eləməlidir? Mənə o da çatmadı. Bir, radikal müxalifət deyəndə bu kimi nəzərdə tuturdu, onu da mənə çatmadı. Kim çatı? Yəni bir qeyri-müəyyən bir cavab verdi. Və qızı məcbur elədilər bu gün ki, sən get, yenidən müsahibə ver, atanın sizlə maraqlandığı ilə bağlı xalqı təzədən məlumatlandır. Ki, Elman Nəsirovun reputasiyasına zərər gəlməsin. Artıq Elman Nəsirov rüsvay olub. Bir mənalı şəkildə. Bizi təmsil edən parlamentdə bu adamdır. Və onlar hesab edirlər ki, qızın ikinci müsahibəsi ilə günahlarını yuya bildilər. Yox. Jurnalist orada dəfələrlə qıza sual verir. Dubaya səni kim göndərib? Pulu sənə kim verib? Atan sənə ev verib mi? Atan sənin yoldaşı işlə təmin edib eləməyib. Amma qız nə deyir? Deyir ki, həyat yoldaşım və atası mənim atamı dəfələrlə aşağılayırlar. Bütün bunlara deyir ki, aşağılıq deməyək də tənqid edirlər. Deyir, olsun tənqid edirlər. Yəni onun evində onun qızının dədəsini təhqir edirlər, aşağılayırlar. Bax, sifətinə fikir verin, Elman Üstəmov fikir verin, qızın üz quruluşuna, burnuna, gözlərinə, dodağına, çənəsinə, hər yerinə baxın, xahiş edirəm. Eynən dədəsidir. Danışdıranda da ki, dədəsindən seçilmir. Və qız nə deyir orada? Qız deyir ki, mənim həyat yoldaşımı aparıb deyir, birinci mühafizəçi düzəltdi, ondan sonra Azərsuda mühəndis düzəldi. Və kişi, mühəndis düzəltdiyi adam özdə evində qızın dədəsini söyür, təhqir eləyir. Görün, nə qədər iyrənirlər ki. Belə deyək də, biz deyirik, mən çöləyə çatdırdım, əlin çöləyə çatdırdım. Əlin çöləyə çatdıran Elman Nəsirovu evində söyür dayanmadan. Kürəkən söyür bunu. Kürəkən söyür. Orada qızın bir kəlmə sözü var ki, o sözə heç kəs diqqət eləməyib. Jurnalist dəfələrlə sual verirsə də, qızı yönləndirsə də, qız bir məsələnin üstündə ciddi şəkildə durdu. Dedi, mənim atamın nəvazişinə ehtiyacım var, mənəvi dəstəyinə ehtiyacım var. Yəni, mən ata tərəfdən acam. Övlad bunu deyir. Sənin həyatında dönüş ola bilər. Hələ onun haqqında o açıqladığı açıqlamalar, mən keyfli oldum, piyan oldum, məni belə elədə bu qız doğuldu, mən onunla evlənmək istəmirdim. Mən bu müsahibələrin nə dərəcədə doğru düz olduğunu deyə bilmərəm. Amma əvvəla bir kişiyə yaraşan söz deyir bu. Hələ kişi deputat ola. Ona heç yaraşan deyil. Çünki niyə? Sən nümunə olmalısan xalqa. İkinci, hər bir insanın həyatında problem ola bilər. Həyat yoldaşı ilə yola getməyə bilər.
Ya bunun ailəsi dağıla gedib növbəti başqa bir ailə qura bilər. Amma əgər kişi kişidirsə, onun birinci xanımdan olduğu övladı ki var ha, o övlad heç vaxt atasızlığı hiss eləməməlidir. Əgər ata atadırsa, o hiss eləməməlidir o qız. O qız ikinci uşaqlarla bacı qardaşdır. Amma nə deyir qız? Deyir, mən bacıların əlaqəsi var, bunlar məni saymırlar. Çünki bu da evdə aparılan təbliğatın, əks təbliğatın nəticəsidir ki, bacı bacını dədə bir, qanı bir olan bacı bacını qəbul eləmir. Halbuki qəbul eləməyə qalanda birinci, ikincini qəbul eləməməlidir. Çünki bunun anası boşanıbdır. Amma bunlarda tərsinədir. İkincilər birincini qəbul eləmirlər. Çünki niyə? Atanın münasibəti öz qızına o cürdür deyən bu qızları da öz bacılarına, böyük bacılarına o cür münasibət sərgiləyirlər. Ona görə jurnalist ha fırladır. Qız deyir, mənim atamın qayğısına ehtiyacım var. Mən atalıq hiss eləməliyəm. Hiss eləməliyəm ki, mənim atam var. Mənim dədəm var. Qız onu hiss eləmir. Bunlar elə bilirlər bəlkə qıza 2000 manat verib əri ilə Türkiyəyə bir həftəlik turist göndərmək evladı sevmək deməkdir. Bunlar bu cür başa düşürlər. Ailəni, həyatı, məişəti, hər şey bunlar bu cür görür. Ona görə Elman Rüstəmov üçün alimentin, Nəsir olsun alimentin verilməməsi heç bir əhəmiyyəti yoxdur. Çünki adam özü illərlə övladın üzünü görməyib. Bu övlad ata qayğısı görməyib. Öz doğma, belindən gələn bir balaya qayğı göstərməyən adam indi bu cəbəcəbəcən xalqına nə qayğı göstərəcək ki? Sənin mənim övladıma hansı qayğını göstərəcəkdir? Göstərə bilərmi? Göstərə bilməz. Əslində Elman Rüstəmov bu müsahibədən sonra çıxıb qızından üzr istəməli idi. Nəsirov qızdan çıxıb üzr istəməli idi. Azərbaycan cəmiyyətindən üzr istəməli idi. Deməli idi ki, hər kəsdən üzr istəyirəm, məni bağışlasınlar. Qəflətdə olmuşam, indi ayıldım, dank dəydi başıma. Qızım məni ayıltdı. Amma çıxır nə deyir? Deyir ki, mən heç o anası ilə evlənmək istəmirdim, mən zorla evləndirdim. Biz bu adamla özümüzə imdad gözləyirik. Gözləyək, gözləməyək. Bu adam sənin mənim problemi parlamentdə qaldırmaz. O Sərdar bəy buna bir qəşəng sual verdi. Dedi ki, sən millət vəkilisən, yoxsa dövlət? Dedi, millət. Dedi, qardaş, sən dövləti qırağa, sən millətin dərdindən danışdı. Çünki sən millət vəkili, adın bu cürdür sənin, millət vəkilisən. Sərdar bəy buna şapalaqla nə tərk vurdusa, ayılmırdı adam. Amma qızının bu müsahibəsi belə yenə buna aytmadı. Və məcbur elədilər o qızı ki, sən get, öyrədilmiş bir müsahibə və təzədən gülə-gülə ki, yox, atam bizə baxır, alimentimizi kəsməyib, eləməyib, atam bizdən daimi maraqlanıb, nə bilim, neyinib. Qızı buna məcbur elədilər. Yox, əgər məcbur olunmuşsa, onda belə ki, dədəsi də, qızı da bir-birindən yalan məlumat. Belə dədədən belə qız, belə qızın belə dədəsi. Mən bilmirəm. Amma bundan sonra Elman Rüstəmov deyirəm, həmişə də ona Nəsirov, mənim gözümdə bir insan kimi yoxdur artıq. Şəxsən mənim gözümdə bir insan kimi, bir ata kimi o yoxdur. Öz nəvəsini tanımayan bir adam, öz nəvəsini qucağına alıb boynundan mindirməyən bir adam, təbii ki, Azərbaycan xalqının boynuna minməlidir. Və minirlər də.